dəvət olunmusunuz. Oruç tutanlar təsdiqləyər bəlkə də sözümü. Bilirsiniz, bunu alimlərdən də eşitmişəm, özüm də elə düşünmüşəm əvvəlcədən bu barədə. Dünyadaykən cənnətin elə bil bir hissisi gəlir insana, bilmirəm. Sanki həm dünyadasan, həm dünyada değilsən. Ramazan ayında belə bir hal var. Cənnətin bir guşəsidir, hissəsidir yer üzündə. Oruç zamanı insan bu halda olur. Şeyx Tusi bir hədis nəql elir. Peyğəmbər Mehraza gedəndə bir qəsr görür, bir saray görür. Oranın da sarayı fərqli olar da yəqin ki. Soruşur ki, bu qəsr gözəl bir qəsrdir, peyğəmbərin diqqətini cəlb eləyir. Deyir, bu qəsri kimin üçün yaradıblar cənnətin bu sarayını? Buyurur, dörd xüsusiyyətli olan adam üçün. Dörd nəfər üçün, dörd xüsusiyyətə sahib insan üçün itabetul kalam idamatu siyam itamut taam wal mutahajjid -mütəhəcjud, wal mutahajjid bil leil wan nasu niyam bur birinci o insanlar ki sözləri təmizdir paşdı yəni söz qeybətdən yalandan təmizdir sözü təmizdir Çalışın Ramazan ayında hər il kiçik qardaşınız kimi sizə tövsiyə etmişəm, bir daha deyirəm. Çalışın Ramazan ayında kiminsə sözünü danışmayın. Bax, bu gündən qərar verirəm. Sabaxtan Ramazan ayının sonuna qədər heç bir adamın sözünü danışmayacam. Hətta şübhələnsəm ki, bu qeybət olar, yenə danışmayacam. Görün, bunun faydasını görürsüz ya yox. Bu ay ərzində dilə ciddi nəzarət olunsa çox yaxşıdır. Dilə, xüsusən dilə ciddi nəzarət olunsa yaxşıdır yoxsa ki peyğəmbər buyurur nə qədər oruç tutanlar var ki orucdan faydası yalnız ac qalıb sus qalmaq olar. Peyğəmbər buyurur ki kimsə oruç halda oruç tutduğu halda biri gəlib ona ağır söz deyər. Bu ona deyək ki orucam mən sənə baş qoşmuram. Orucam deyə mən sənə cavab vermirəm. Allahdan nida gələr ki şahid olum mən bu bəndəmi əzabdən uzaqlaşdırdım. Bu kimi bahs edəndən uzaqlaşdı, mübahisədən. Mən də onu əzabdən uzaqlaşdırdım. Pak söz sahibləri bu qəsrə daxil olacaq. Peyğəmbərin gördüyü həmin o qəsrə. Həlaləllə salam soruşdu, yenə həzrətəli soruşdu ki, ən pak söz hansıdır? Peyğəmbər buyurdu, subhanallahi vəlhamdülillah və la ilaha illallah vəllahu əkbar. Zikirlərin anasıdır bu. Bütün gözəl zikirlər burdadır. Bu zikri gün ərzində, Ramazan ayında da desək yaxşıdır. Bir də salavat zikrində desək yaxşıdır Ramazan ayında. İkinci kim davamlı oruç tutan, yəni Ramazan ayı başlayandan sona qədər orucunu pozmayan. Adam var axı bir günləm bir tutur. Deyim mən bir gündən bir tuturam. Biri deyim mən ağır günlərdə tuturam. Ağır gün hansıdır bilmirəm, desən qədər keçəcəzsən. Ağır günlər acandır deyir orucunu da tutun. Biri ağır gündə, biri yüngül gündə tutur, amma o qəsrə daxil olacaq, Ramazan ayı başlayandan sonuna qədər orucunu tutup axıra qədər tamamlayan adamlar itəam ut-taam it ehtiyaclı insanlara yemək verənlər iftar verənlər bir xurmayla belə bir xurmayla belə kim oruçdana iftar versə elə bil bir qul azad edib imkanı olanlar xurma verməsinə hə, başqa şey versin imkanı olanlar xurmayla kifayətlənməsin başqa gücü satan nəsbir eh, iftara verə bilirsə versin. Öz də iftar süfrəsində müxtəlif təbəqələrdən insanlar çağırsın. Ancaq varlıları və ancaq kəsibləri çağırmasın. Elə bir süfrə olsun ki, hamı orada qardaş kimi otursun, o süfrədən istifadə eləsin. Və çalışın, axtarın, Allah eləməsin, Allah eləməsin, oruç tutanların içində eləsi olsun ki, iftara yeməyə çörək tapmasın. Biz gələk yediklərimizdən danışaq. Sosial şəbəkədə şəklin çəkəy qoyaq o yediyimiz yeməkləri. Bir də baxsın yeməyə bir şey tapmasın. Allah eləməsin. Axtaraq tapaq, ağız açmayan, abrını gözləyən adamlar var. Elə hər adam gedib demir ki, mənə köməklə. Adam var abrın gözləyir. Get axtar, tap, marağlan qonşuda, dostda, tanışda. Din budur vallahi, yoxsa çəylə namaz qıl, oruçdur. Din budur ki, insan maraqlansın, görsün ki, kimə bununla əlindən kömək gəlirsə, onu eləsin. 4-ncisi, axırıncısı, cəmaət yuxuda olan vaxt oyaq qalıp gecə ibadat edən insanlar bu qəsrə daxil olacaq. Hər dəfə qismət olmur gecə durmaq. Ramazan ayında qismət olur da, səhər o başdan yeməyindən qabaq hamı durur. Duranda heç olmasa 2 rükət gecə ibadat edeyim, 2 rükət. Süb namazından əvvəl 2 rükət gecə namazı qılın, ən azını deyirəm, ən azını. 2 rükət gecə namazı qılın və sonra gedin çörəyi, yun, iftar e, o başdan edin, sonra gedin süb namazını qılın. Yəni, Nə bu çətin bir şey yoxdur axı. 2 rükət gecə namazını süb namazından əvvəl qılın ki, bu hədis bizim halımıza da şamil olsun. Bu ayda günahlar bağışlanacaq. Kəyəumən vəladətuh ummu. Səbir ibn Abdullah dirman Bağır mənə bunu dedi ki, bu gün oruc qutaran da Bağışlanacaq, elə bil anasından indi doğulub. 50 yaşı var, 60 yaşı var. Oruç tutdu Ramazan ayında, elə bil anasından indi doğulub. Dir özümü saxlaya bilmədim. Dedim, nə gözəl sözdür ya. Əbə, -əb, e, Yəbni Rasulullah, ay İmam, ay peyğəmbər övladı. Nə gözəl sözdür bu. Oruçdan sanki dünyaya gəlib indi, günahlardan belə təmizlənir. O qədər hörmətli aydır ki, dillə təqulu ca Ramazan və zəhəbə Ramazan deməyin Ramazan gəldi, Ramazan getdi. Bu ayın adını hörmətlə çəkin. Bu ayın Ramazan ismun min əsmaillah. Bu Allahın adlarından biridir. Onun adını elə-belə çəkməyin. Ramazan sözü deməyin. Deyin Ramazan ayı gəldi, deyin mübarək Ramazan ayı gəldi. Bu ayın adını hörmətlə çəkin. Ramazan sözünün mənası yandıran deməkdir. Günahları yandırır, aparır. Günahlardan insanı təmizdir böyük insanlar hətta mən görmüşəm tarixdə arzu ediliblər ki, oruz halında dünyadan keçsinlər. Oruz halında dünyasını dəyişənlərdən biri Cəfərev Nəbu Talibdir. Cəfər Təyyar. Döüşdə qolları kəsildi. Atdan yerə düşdü. Gətirdilər su verməyə, dedi ki, yo mən orucum. Dedilər axı sən qan itirirsən, bu halda tir yox sirəm Allahımın görüşünə oruz halda gedim. Onlardan biri mən dünən baxırdım Nəfisə xatun İmam Həsən əleyhissəlamın balalarındandır. Misirdə yaşayıb o. Misirdə yaşayıb, yazırlar ki, 6000 dəfə Qurani xətm eləyib. Misirdə e, qalırmış. Deyir, o qədər şərəflətli adam imiş ki, dəstəmazın suyundan insanlar təbərruk edərmiş. Bir gözü görməyən qız indi də Misirdə danışırlar onu. Hal-hazırda da. Gözü görməyən bir qız dəstəmaz suyunu gözünə çəkib gözü açılıb. O dünyasını dəyişəndə Dedilər bu burada dəfn olunsun. Əhlüsünnət alimləri belə. Dedilər ki bu qalsın burada dəfn olunsun. Həyat yoldaşı dedi o mədəniyyət aparacaq. Yatdı deyir yuxuda həyat yoldaşı özü danışır. Peyğəmbər yuxuma gəldi dedi qoy qalsın orada dəfn olunsun. Misir əhalisinə gələcəkdə bir bərəkətdir bu. Gələcəkdə bir tərəhəcət